İranda koronavirusdan ölənlərin sayı 55 nəfərə çatıb. Bu barədə Anadolu Xəbər Agentliyi, İran Səhiyyə Nazirliyinin İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri Kianus Cahanpurun açıqlamasına əsasən məlumat yayıb. Açıqlamada bildirilir ki, koronavirusdan ölənlərin sayı 55-ə çatıb. Cahanpur qeyd edib ki, ölkədə 987 nəfər isə virusa yoluxub. Xatırladaq ki, İranda koronavirusdan ilk ölüm faktı fevralın 19-unda qeyd edilib.